Çağalar, çağalar səs əmər süd əvəzinə. Tar olar körpənin ilk oyuncağı. Analar Qarabağ şəstəsinə. Bəliyər beşikdə körpə qundağı. Qoy Qarabağımızın hər yerində toyduyun olsun. Çünki hər birimizin sızlayan bir yeri var. O da böyük Qarabağımızdır. Bəli, eşq olsun hər birizə. Yenə deyirəm ki, qonaqlar çox, arzular çox. İstədiyiniz an söz də deyə bilərsiniz yaxınlaşıb. Bax, ürəyiniz istəyən musiqilərə rəqs edə bilərsiniz. Bugün gözəl bir məclisdir. Deyirlər ki, filankəsin xudmani maşını var, xudmani evi var. Bu da xudmani bir məclisdir. Yəni, dostlardan ibarət bir məclisdir. Doğmalardan ibarət bir məclisdir. Mənzurə xanımı hamı sevirik, hamı çox istəyirik. Mənzurə xanım Musayeva, ürəkdən alqışlarımızla salamlayırıq və dəvət edirik Mənzurə xanımı. Buyursun, rica edirəm. Hamısı Turalı təbrik edir. Çünki gözəl günüdür, xoş günü. Tural, yaxşı eləmişsən. Bu 35 yaş özü bir bəhanədir. Bu günləri bu musiqi dünyasının, bu insanlarını bura yığmaq ən gözəl bir andır. Eşq olsun bu anlara deyirəm dostlar. Var olasınız, var olasınız mənim əzizlərim. Mənzurə xanım, buyurun rica edirəm. Bir alqış deyin də el qızımıza bir ürəkdən. Ay, çox sağ olun, təşəkkür edirəm. Gün o gün olsun, o Turanın böyük toyunda iştirak edəyəlidir. Tunarım, bəli, işq olsun. Mənzurə xanım, xoş gəlmişsiniz. Əcəb eləyib gəlmişsiniz. Yaxşı ki, siz gəlmişsiniz. Arzu xanım da buradadır, mələk. Ürəkdən salamlayıram. Mən də Tural qardaşımızı ürəkdən təbrik edirəm. Bütün həmkarlarımızı... Xoş günündə hər zaman belə gözəl yığışanın əsas o deyir ki, bu bir bəhanədir. Hamımız burada şənlənməyə yığışmışıq. Yəni, bir daha səni təbrik edirəm. Bugün şad günündür, əziz günündür. Təbrik edirəm. Ay bugün şad günündür, əziz günündür. Hara geçsəm mükan? Həmişə şadlığa gələk əzizim. Ay rəylər açılsın, könüllər gülsün. Sevinəy, əzizim, güləy, əzizim. Əzinə van bostana girəsiz. Ay beləm, qızıl gülüm, dəstəmə dəstəm, dərəsiz. Gəncədən gələn qonaqlar, xoş gəlmişsin. İlhamlı qarı prəmsin. O gün olsun... Tural bəyimizin oğlunun toyu olsun, onun da toyundan bax beləcən güləsiz ayəman, güləsiz ayəman. İlk baharım, ilk yazımsan, dəhdimdəki ulduzumsan, ilk baharım, ilk yazımsan. Gelin, gelin. Gençeden kovalı gelenler. Hamımız. Gürcistan'dan gelin.
Tural ad günün mübarek mübarek. Yürürüzle arzı dile arzı dile. Tural ad günün mübarek mübarek. Ad günün şad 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 günün mübarek
Mənzura xanım. Sağ olsun rəqs eləyənlərdən. Gözəl rəqs elədilər. Maşallah, halal olsun. Gəncədən gələnləri mən də salamlayıram. Şirvandan gələnləri salamlayıram. Bütün Azərbaycanın nahiyələrindən burada qonaqlarımız var. Qədəmləriniz xoş günlərə uzansın mənim əzizlərim. Burada yad adam yoxdur. Ən yaxşı insanlar əyləşiblər. Yaxşının əvəzi yoxdur dünyada. Yaxşının gözləri toxdur dünyada. Nə yaxşı, yaxşılar çoxdur dünyada. Demək bu dünyanın axırı deyil. Həm Vüsal müəllim, yaxşının fərqi nədir yamanlardan? Çünki yaxşılar yaxşı çıxır zamanın sınaqlarından. Zamanın sınağından çıxmış insanlar burada iştirak edirlər. Hər birinizi hər dəqiqə salamlayıram. Mənim gözüm üstə Tural məclisin sahibidir. Toyun məclisin ağasıdır. Mən də o ağamıza xidmət edirəm. Elə deyil Ceyhun. Ağa deyir sür dəriyə. Qardaş sür də dəriyə. Sən o İsmailinin dağlarında nə işin var? Mənim gözüm üstə.